Salam, Ata və Qərargah efirdədir. Ümumilikdə dünyada və ölkədə COVID-19 virusu ilə bağlı vəziyyət necədir? Bu və digər mövzuları studiyamızın qonaqları ilə müzakirə edəcəyik. Onları sizə təqdim etmək istəyirəm. Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının üzvü Anar Xəlilov və Gömrük Hospitalının həkimi Bəhruz Xalıqov. Hər ikiniz xoş gəlmişsiniz studiyamıza. Koronavirusla mübarizə aparırıq. Bizim arxa cəbhədə də böyük öhdəliyimiz var. İstərdim ki, bu haqda biraz danışaq. Rəqəmlər artır, artıq 1200-ün üzərində də yoluxma sayı. Mən istərdim ki, siz bir mütəxəssis kimi bir müqayisə apararsınız. Yazda yoluxma müşahidə olunan xəstələrlə payızda müşahidə olunan xəstələr, yoluxan xəstələr arasında nə kimi fərq var? Çünki son tədqiqatlar göstərir ki, virusun genomunda müəyyən dəyişiklik var. Əsas iki dəyişiklik göstərdilər və bu dəyişikliyin hesabına onlar insanın hüceyrələrinə, daha həssas hüceyrələrinə daha asan daxil ola bilirlər və öz yoluxucu fəaliyyətlərini daha effektiv apara bilirlər. Mən də təşəkkür edirəm suala görə. Mən də həm öz növbəmdə yəni millətimizi, xalqımızı ordumuzun qələbələri münasibətində təbrik edirəm. Hamımız təbii ki, bunlara sevinirik. Amma bir həkim olaraq da məsələyə digər tərəfdən də baxmağı tövsiyə edərdim. Yəni burada vətəndaş olaraq bizim üzərimizə müəyyən bir öhdəliklər düşür ki, ilk öncə onları vurğulamaqla başlamaq istəyirəm söhbətimə. Bugün ordumuz yəni inadlı və qərarlı şəkildə bir planlar yerinə yetirir. Bizim də vətəndaş olaraq müəyyən üzərimizə düşən vəzifələr var. Buna tibbi nöqteyi nəzərdən yanaşırsaq, bu dəqiqə dünyanın cənginə alan, o cümlədən ölkəmizdə də epidemiya və pandemiya şəklində yayılmış olan yeni koronavirus infeksiyası ilə əlaqədar olaraq vətəndaşlarımızın yetkili orqanların verdiyi məsləhətlərə əməl etməyi, yəni burada sosial məsafədən tutmuş normal şəkildə maskaların taxılması və gigiyena qaydalarımızı əməl etməyə çağırıram. Siz də doğru vurğuladınız. Artıq bütün dünya və bizim ölkəmizdə haradasa pandemiyanın ikinci dalğasını yaşamaqdayıq. Yəni ikinci dalğa adlandıracağıq bunu. Çünki bütün pandemiya və epidemiyaları gedişatında bir dalğalanma, bir sinusoid əyrilər var. Yəni bir pik səviyyəsinə çıxırıq, ondan sonra bəlli bir azalmalar görürük, ondan sonra yenidən dalğalar davam edir. Bu nə qədər davam eləyə bilər? Son araşdırmaları da mən gəlmədən baxdım. Bu dəqiqə düzdür, mediada, müəyyən media səhifələrində hansısa ölkələrdə hansısa peyvəndlərin hazır olması, hətta olması ilə əlaqədar, istifadə olunması ilə əlaqədar müəyyən məlumatlar yayılır, amma köklü mənbələrdə, datalarda heç bir şəkildə bu dəqiqə dünyada təsirli, bu virusa qarşı təsirli olan hər hansı bir peyvəndin yəni kəşf olunması və ya hazır olması ilə əlaqədar və ya klinikaya keçməsi ilə əlaqədar hər hansı bir məlumatlarımız yoxdur. Bu, siz də qeyd elədiniz, ilk olaraq bildiyimiz kimi virus heyvanlardan insanlara, yəni zoonoz bir infeksiya olaraq başladı. Yəni heyvan mənşəli bir virus bizim bədənimizə düşdü. Təbii ki, ilk olaraq virus bədənimizə gəldiyi zaman, təbii bu virusun SARS və MERS formalarını biz daha əvvəl görmüşdük. Bu isə SARS-CoV-2 yeni COVID-19 virusu, belə adlandırırıq biz təbabətdə onu. Bu isə ilk olaraq heyvandan insana yoluxdu və insan hüceyrəsini tanımadığı üçün yəni daha aqressiv, daha kəskin olaraq başladı. İlk dönəmlər xatırlayırsanız dünyada da və bizdə də ölüm sayıları daha çox görsənirdi. Get-gedə artıq bu koronavirusun özü ilə də əlaqədar, yəni virusun öldürücülük qabiliyyətinin az olması ilə əlaqədardır. Həm də biraz da virusun ilk yoluxma dönəmində, yəni heyvandan insana yoluxma dönəmindəki vəziyyət daha kritik idi. Artıq biz biraz insandan insana yoluxma
yoluxan virusla qarşı qarşıyayıq. Çünki artıq o heyvanlarla bizim aramızda ciddi bir bariyer yaradıldı. Sadəcə burada insanlarda virus müəyyən bir patogenetik gedişata sahib olduqdan sonra, replikasiyaya sahib olduqdan sonra digər insanlara yoluxdurma şəklində keçmiş olur. Burada genomda dəyişik çalışmalarda dəyişik başqa şeylər göstərirlər, yəni dəyişikliklər göstərirlər. Təbii ki, virus demək genomunda olan, o DNK-sında olan problem insanın, hər hansı bir insanın hüceyrəsinə gəldiyi zaman insanın immunitetinin təsiri altında müəyyən dəyişikliklərə uğrayır, transformasiyaya uğrayır və yeni bir xüsusiyyətlər əldə edir. Biz də bunu klinikada görməyə başlayırıq. Məsələn, ilk dönəmlərdə deyək ki, daha çox xəstələr nəfəs sıxıntısı, boğulmalarla gəlirdisə və ya yüksək qızdırma ilə müşahidə olunursa klinik gedişat, indi isə daha çox baş ağrıları, ümumi halsızlıq, yorğunluq daha qabarıq öndə özünü göstərmiş olur. Bu da virusun təkcə, yəni genomunda olan dəyişikliklərin təkcə yəni yoluxması ilə də deyil, yəni xəstədə törətdiyi klinik əlamətlərdə də müəyyən dəyişikliklərlə özünü göstərməyə başladı. Ona görə də bunun tamamen infeksiyanın qarşısının alınması hamımızda bəllidir ki, peyvəndlərin olduqdan sonra mümkün olacaq. Yəni tam peyvəndləmə olandan sonra artıq biz deyəcəyik ki, hər kəsdə buna qarşı bir immunitet yaranıb. Bir məsələyə də toxunmaq istəyərdim. Keçirmiş insanlarımız da var. Virusa yoluxub sağalan insanlarımız. Bu insanlarda həqiqətən bir immunitet yaranıb mı? Onu da bu dəqiqə elm çox çalışmalar var. Araşdırmalarda göstərilir ki, təkrarı yoluxmalar, yəni o bir dəfə yoluxmuş insanların təkrarı yoluxmalarda. Dünya praktikasında belə bir şey var. Azərbaycanda bu görünübmü, təkrar yoluxma halı qeyd alınıb mı? Əslində bizim indi o virusla savaş dönəmimizdir. Araşdırma dönəmimizdə inşallah ki, virusun artıq nəticələri ilə əlaqədar çoxlu çalışmalara başlanılacaq. O dönəmlərdə artıq bunlara, bu tezislərə böyük yer veriləcək. İndi bizdə olan yəni belə bir məlumat yoxdur ki, məsələn, təkrar yoluxmalar varmı? Amma sporadik də olsa var. Sporadik də olsa var. Aydın da təşəkkür edirəm. Mövzunu mütləq davam edəcək. Dünyada, o cümlədən ölkəmizdə tüğyan edən koronavirus pandemiyası daha da təhlükəli olmağa başlayıb. Virusa yoluxma sayının günbəgün artması insanlar arasında təşvişə səbəb olur. Həkimlər bizi daha diqqətli olmağa çağırır. Bəli, Bəhruz Həkim, söhbətə sizlə davam etmək istəyirik. Bilirik ki, tarix boyu epidemiya, pandemiya dövründə ən effektiv qorunma üsulu, yoluxmanın qarşısını almaq üsulu belə deyək, karantin olub. Yəni, çox uzağa getməyə də ehtiyac yoxdur. Çini götürək, Çinin timsalında misal çəkmək olar ki, sərt karantin rejimi ilə demək olar ki, yoluxmanın qarşısını aldı və bugün daxili sirkulyasiya getmir. Yəni, daxili yoluxma halı qeydə alınmır. Yalnız xaricdən gələnlər də yoluxma halı qeydə alınır. Sizcə ölkədə vəziyyət hansı həddə çatmalıdır ki, karantin sərtləşdirilsin və bu gün biz onu da görürük. Noyabrın 5-dən Böyük Britaniyada ümummilli karantin elan olunacaq, artıq Fransada, Avstriyada bir çox ölkələr yenidən yumuşaltsalar belə sərtləşdirməyə karantini başladılar. Yəni, bu da aktual bir mövzudur əslində. Yəni bu gün yəni cavabımı elə şeyləyim ki, şəkilləndirim ki, məsələn, say deyək ki, 10 mini keçməlidirmi ki, biz artıq karantin qaydalarına daha ciddi şəkildə əməl edək? Məncə deyil. Burada say deyil. Biz qorxulu bir infeksiya ilə qarşı-qarşıyayıq. Nə cür qorxulu? Yəni, yayılma tezliyi, prevalansı çox yüksək olan, yəni yoluxdurma qabiliyyəti çox yüksək olan bir infeksiya ilə qarşı-qarşı. Təbii ki, burada mortalitə oranı dediyimiz o öldürmə nisbətləri çox aşağıdır. Amma buna baxmayaraq biz yanımızda olan insanların, xroniki xəstəliyi olan insanlar, bayağı da sujetdə qeyd edildiyi kimi, xroniki xəstəliyi olan, yaşı müəyyən həddi keçmiş insanların, immuniteti zəif olan insanların da ətrafımızda olduğunu nəzərə alaraq, bu infeksiyanın özündə öldürücülük xüsusiyyəti zəifdir deyib biraz rahatlanmamaqda fayda var. Amma yəni, belə insanlar zəifdir. Artıq müqayisə eləsə yazla payız ayında ölüm statistikasını son sutka ərzində 15 nəfər
Bəli. Dünyasını dəyişib. Burada yani ölen insanların da arasında dediğimiz kimi yani o ölen insanları biz araştırdığımızda yan xəstəliklərin də olması burada önəm daşıyır. Mən az əvvəl də qeyd elədim ki, yəni bizim o araşdırma dönəmimizdə inşallah ki bu şeylərə toxunulacaq. Yəni sırf COVID-19'un səbəb olduğu pneumoniya səbəbindən ölən insanlar, yəni tənəffüs açmamazlığından ölən insanları biz ələ alsaq görəcək ki, təbii ki, məsələn, digər şəkər xəstəliyi və ya digər xroniki xəstəlik, acil xroniki xəstəlikləri, xroniki obstruktiv xəstəlikləri olan, ürək xəstəlikləri olan insanların da bu virus səbəbindən ölməsini nəzərdə tutsaq, yəni səbəb bu olub ölümünə. Amma birbaşa məsələyə COVID tərəfindən yanaşsaq, COVID heç bir problemi olmayan bir insana COVID-lə əlaqədar yoluxdu, pneumoniya oldu və dünyasını dəyişdi. Yəni belə insanları əlimizə aldığımızda baxacaq ki, yəni virusun öldürücülük qabiliyyəti aşağıdır, amma genel olaraq baxdığımızda xroniki xəstəliklə olan insanlarda da təbii ki öldürücülük qabiliyyəti qeyd elədiyiniz kimi artmışdır. Aydındır, biz mövzunu mütləq davam edəcəyik. Bəli, Bəhruz Həkim, belə bir sualım olacaq. Asimptomatik, simptomsuz koronavirus xəstələri, əslində bu çox qorxulu bir faktdır. İnsan bilmir ki, xəstəliyə yoluxub və o kimisə bilməyərəkdən yoluxdura bilər. Və bunun səbəbidir ki, bugün fon xəstəlikləri olan insanlar xəstəxanalara üst tutmaqdan qorxurlar. Qorxurlar və çox maraqlıdır ki, insan necə dərk etsin ki, o koronavirus daşıyıcısıdır. Heç bir simptom yoxdursa, insanı heç nə narahat etmirsə, o həkimə hansı halda müraciət edə bilər? Əslində bizim də həkim olaraq çətinlik çəkdiyimiz nöqtələrdən birisinə deyindiniz. Yəni heç bir simptomu olmadan, asimptomatik gedən və ya yüngül simptomlarla gedən, kliniki gedişata sahib olan xəstələr ki var. Bunlar daha çox evdə qalmağı və ya evdə müalicə olunmağı və ya qeyri-tibbi və ya ənənəvi deyək, belə xalq təbabətindən istifadə edərək müəyyən Türkiyə çarələr və s. ilə özlərinə yardım etməyə çalışırlar. Təbii ki, bu nöqtədə artıq qırılma nöqtəsi buradır. Bizim də həm xəstəxana olaraq, həm həkim olaraq mənim də birbaşa bildiyiniz kimi, yəni ixtisasımızdan asılı olmayaraq biz xəstəxana olaraq bu işlərə cəlb olmuşduq 2 ay əvvəldən. Orada gördüyüm tablolar həqiqətən bunu deməyə əsas verir ki, evdə qalıb, asimptomatik olaraq qalıb, öncə asimptomatik başlayıb, özünü spesifik olaraq bir həkimə göstərməyən, spesifik olaraq bir müayinələri olunmayan və buna uyğun hədəf müalicədə başlamayan insanlar ən potensial qorxu daşıyan insanlardılar ki, qarşımıza onlar həm ağırlaşmış formada gəlirdilər, bundan ziyadə də yəni cəmiyyət üçün də qorxu təşkil edirlər, çünki virusun mənbəyi olaraq. Yəni çünki insanlar əgər bunu nə qədər gizlətsələr, nə qədər həkimə müraciət etməsələr, bunun nə qədər yayıcı olacağını, nə qədər bir təhlükə daşıdığını dərk etməkdə fayda var. Bunu son dönəmlərdə həm televiziyadan, həm mətbuatdan və ya internet səhifələrindən də bütün insanlar artıq buna bütün yoluxma faktlarını bilirlər, sayını bilirlər. Son günlərdə də artıq ölkəmizdə, onu da qeyd edelim ki, 1244-də çatdı yoluxma sayımız. Yəni, yoluxma sayından sağalan insanlarımızın sayısında bir arada fərq var. O fərq bizi hər zaman aktiv xəstə sayılarımızın artımına gətirib çıxardır. Test sayılarımızı da artıq tutduqca yoluxan xəstə sayılarımızın daha da, yəni, məsələn, dünənki məlumatlarda 11.000-dən çox, 11.150 test olunub. Bunun nəticəsində 1200 xəstə, pozitiv xəstə tapılmışdır. Yəni, bunlar da onu göstərir ki, yəni, cəmiyyətimizdə bu dəqiqə bəlkə də o göstərilən rəqəmlər mövcud rəqəmləri, mövcud durumu tam əks elətdirmir, daha da çoxdur xəstə sayımız. Yəni, insanlarımıza nəyi demək istəyərdim? Əgər asimptomatik bir xəstə varsa, təbii ki, bunun heç bir şey eləyə biləcəyi bir şey yoxdur. Çünki bir simptom yoxdursa xəstədə, sadəcə testin pozitiv olması, bu hər hansı bir müalicəyə başlanması və ya hər hansı bir həkimə müraciət eləməsinə də gətirib çıxartmır. O xəstə, o insanlardır ki, sözüm, heç olmasa yüngül qrip əlamətləri də olsa, varsa, yəni burun-boğaz axıntısından tutun da,
yüngülvari herkesin evinde belki de derece ölçen cihazlarımız mevcuttur. Subfebril dediğimiz yani 37-38 derece arasındaki temperaturlarda varsa, özlerinde bir zayıflık hissedirlerse, immünitetlerinde bir zayıflama hissedirlerse mütlak en azından bu kısım insanlarımız hekimlere müracaat etsinler. Belirlikle belki biz bunun karşısını alabiliriz. Ama diğer asimptomatik hastalar diyeceğim bir şeyimiz yoktu. Çünkü onlar bilmeden geçirdiler bunu. Bəli, bugün her birimiz məsuliyyətli olmalıyıq. Cəbhəni fikirləşən her bir kəs, əskəri fikirləşən her bir kəs, hekimlerimizi iki cəbhəyə bölməməlidir. Her birinizde teşekkür ederim vaxt ayırıp studiyamıza geldiğiniz için. ATV Qərargahdansa bugünlük bu kadar. Sağ olun, salamat kalın.